Sevgili Şehri Gündem izleyicilerimiz, çekimlerimize Azerbaycan Bakü'den devam ediyoruz. Bugün yanımızda Cardinal Ayakkabı firma sahibi Terlan Bey var. Merhabalar Terlan Bey. Selamünaleyküm, hoş gelmişsiniz. Hoş bulduk, teşekkür ederiz. Bize biraz kendinizden bahsedebilir misiniz? Biz Azerbaycan'da Cardinal olarak artık 4 ildir fəaliyyət göstəririk. Yani bizim fəaliyyətimiz brand ayakkabıların təmiri, yani işlerimiz təmirlə bağlıdır. Yani brand ayakkabıların təmiri, boyaması, rənginin değişilmesi, brand çantaların, gödəkçələrin. Yani işlerimiz budur. Yani brand ayakkabıların, çantaların, gödəkçələrin hissələri değişilmədən həmin o brand malların, brand ayakkabıların və yaxud əşyaların özlərini bərpa edirik. Yəni onları dəyişmədən bu cürünə fəaliyyət göstəririk. Artıq 4 ildir biz Azərbaycanda bu işlə məşğuluq.